11 avqust 2018-ci il. Televiziya kanallarında, xəbər saytlarında, paytaxtın yeni yasamal ərazisində azyaşlı uşağı oğurlamaq istəyən şəxs barəsində xəbər getdi. Cinayəti törətmək istəyənin nəzarət kameralarına düşməsi göstərilir. Lakin bu şəxsin kim olduğu barədə araşdırma xəbər daha sonra olmadı. Elə sadəcə bir günlük reyting naminə anonslarda getdi. Əslində araşdırmanın nəticəsi ictimaiyyətə çatdırılmalı idi ki, növbəti belə hadisələr bizdə olmasın. 2019-cu il iyun ayında 3 yaşlı Zəhranın itkin düşməsi cəmiyyətdə böyük rezonans yaratdı. Televiziya kanalları, saytlar, sosial şəbəkələr hamı Zəhradan yazdı. Şükürlər olsun ki, 2 gün sonra qızcığazdan sevindirici xəbər alındı. 3 yaşlı Zəhranı paytaxt Bakıda, Nizami rayonu ərazisində küçədə diləndirildiyi aşkar olundu. Hüquq mühafizə orqanları dərhal Masallı rayon sakini Qaraçı qadın Təzəgül Şür qızı Nəzərovanı saxladı. Cəmi 5 ay sonra növbəti cinayət baş verdi. 9 yaşlı Nərmin Şərif qızı Quliyeva 21 noyabr tarixində itkin düşdü. Valideynləri televiziya kanallarına bu barədə məlumat verdi. Hətta Nərminin itkin düşməsində yaxınları bir-birlərinə suçladılar. Mən ona görə ki, suçad hamıdan şübhələnirəm. Hətta anamızdan da? Hamıdan. Anamdan da, qardaşımdan da, xalalarımdan da, hamıdan. Qardaşımızdan niyə? Geri gəlsə hamıdan şübhələnirəm. Necə? Hamıdan şübhələnirəm. Qardaşınızın qaynanası itham elədi sizi. Bəli. Razısınız bu hamlarına? Yox. Gəlin, siz də əyləşin istəyirsiniz. Mən düşməyim də, qoyulur. Hə, yox, da, düşə bilərsiniz. Yox, yox, hə. Yox, mən razı deyiləm. Tamam, günah hamısı onunla. Sizin də yoldaşınız deyir ki, hə? Mən deyir, bu dəqiqə hamıdan şübhələnirəm. Qaynımdan da, qardaşımdan da, falan hamıdan şübhələnirəm. Yox, o demirəm. O da demirəm. İndi dedi, indi deyirdi, indi burada dedi. Hamıdan, yəni. Hamıdan, mən ondan şübhələnirəm. Sizdən nənədən şübhələnirsiniz? Bəli, mən onlardan şübhələnirəm. Nənə deyir ki, bir neçə il bundan qabaq uşağı olmur, uşaq olmamış, nəyisə uşaq istəyir. Bir də toy məsələsində deyir ki, deyir, toya mən apardım, mən apardığım gün toydan, qovumun toyunu heç kim itmədi, deyir, sizin qardaşınızın toyunu, toyu günü itibdi. Toya günü itməyib uşaq. Toydan bir gün sonra. Toydan bir gün sonra. Maraqlı məqam ondan ibarətdir ki, studiyaya olunan zəngdə Nərminin Masallı rayon ərazisində olduğu vurğulandı. Bu dəqiqələrdə bizə bir zəng gəldi. Salam əleyküm. Bağışlayın, iddia etmişsiniz ki, bugün Nərmini görmüşsünüz. Bəli. Harda? Masallı rayonunda. Masallı rayonunda. Aha. Xan sarayının yanında. Xan sarayının? Yanında, bəli. Yanında. Necə gördün, hansı vəziyyətdə gördün? Bəs ağlayarkən gördüyü, bəs maşından... Restoran Xan Sarayı ilə söhbət gəlir. Bəli, bəli. Aha. Bəs maşından düşüb ayrı maşına bindirəndə, bəs Nərmin qaçdı, kömək edin, qışqırdı, kömək edin. Deməli, maşından düşürüb Nərmini başqa maşına mindirərkən, Nərmin başlayıb qışqırmağa ki, kömək edin. Aha. Bəli, qatıb, bəs kömək edin, bunlar məni bəs qatırıblar. Məni axtarırlar, Xoşqədəm xanımın verişində də axtarırlar, orada da olmuşam dedi, adım da Nərmin. Yəni, uşaq balacaydı mı? Bəli, bəli. Eyni bu gördüyünüz uşaq idi mı? Bəli, bəli. Və sonra nə baş verdi? Sonra nə baş verdi? Sonra bəs millət yığıldı orada, polisiyat gəldi. Aha. Polislər qoymadı ki, bəs maşını dəbəsinlər. Ayrı polislərə zəng vurdular, bəs ayrı da bir dənə polis gəldi. Yəni, belə çıxır ki, Nərmin hal-hazırda polisdədir? Bəli. Bəs polisdədir mi Nərmin? Biz onları elə bir ki, gözlədik orada, polis gəldi, bəs polislər onları göndərdi şöbəyə. Ay, su verin, su verin. Hüquq mühafizə orqanlarında isə belə bir halın qeyd olunmaması bildirildi. Bəs nə baş verdi? O zaman studiyaya zəng edən şəxs kim idi? Yəqin ki, bu barədə hüquq mühafizə orqanları araşdırma aparır. 2020-ci ildə balaca qızcığaz 10 illik yaşam ilinə qədəm qoydu. Amma faciəvi şəkildə yandırılaraq. Əslində, Zəhra və Nərminin itkin düşməsində yaxın məqamlar var. Belə ki,
3 yaşlı Zəhranın Masallı rayon sakini qaraşı qadın tərəfindən oğurlanması və analoji olaraq Nərmin barəsində məlumatın Masallıdan gəlməsi düşündürücü deyilmi? İctimaiyyət üçün bir xatırlatma edim. Qazax rayonunda da qaraşıların məskunlaşdığı məhəllə var. Demirəm ki, Nərminin faciəvi qətlində qaraşıların əli olub. Sadəcə belə bir halın da mümkün ola biləcəyini diqqətə çatdırmaq istədim. Bir valideyn olaraq bu hadisə məni də sarsıtdı. Ətrafınızda uşaqla şübhəli rəftar edən şəxslər gördükdə dərhal müdaxilə edin və ya hüquq mühafizə orqanlarına xəbər edin ki, növbəti qurban olmasın. İndiki dövrdə uşaqlarınızı gözünüzdən kənar qoymayın. Tək pedofillər, orqan mafiyası, manyaklardan deyil, ən yaxınlarınızdan belə övladlarınızı qoruyun. Rəhmətli Bəxtiyar Vahabzadə demişkən, qorxuram elə bir zamanə gələ, insanlar yaşaya, insanlıq ölə. Agil Uluxanlı, Şux TV. Thank you.